Kulillaha a'budu mukhlisan lahu dini Sual verir ki, zəvcənin ərə qarşı gəlməsi xuruş sayılır mı? Yox, xuruş sayılmır. Xuruş hakimə qarşı gəlmək xuruş sayılır. Zəvcənin ərə qarşı gəlməsi bu nuşuz sayılır. Nuşuz. Yəni itaətsizlik. Və o barədə Allah təala Quranda buyurur: "Vallati tahaafuna nushuzuhunna". Yəni qadınlar ki, onların itaatsizliyindən qorxursunuz, "fa'izuhunna". Onlara mövzə edin, nəsihət edin, cənnət cəhənnəmi xatırladaraq nəsihət edin. Əgər bu fayda verməsə, sonra gəlir "wahjuruhunna fil madaje", yataq yerlərini ayırın. Və bu da fayda verməsə, 3-cü olaraq gəlir ki, vadribuhun onlara iz salmayacaq və ağrıtmayacaq dərəcədə vurun. Sonra Allah Taala buyur: "Feyna ta'naku fe la tabghu alayhin nesbila." Əgər ə, itaat edərlərsə vurmaq üçün bəhanə axtarmayın. Və bu da fayda verməsə onda 4-cü müalicə yolu hər tərəfdən ağsaqqalların çağırılmasıdır, onların nəsihət etməsi. Ve bu da fayda vermesi 5. müalicə yolu boşamaqdır. 5. müalicə yolu. Allah Teala eşitib işte yaxşına tabi olanlardan etsin. Ve sallallahu ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ve sellem. İnnel mu'minun ellezina izâ zekerallahu ve celat kulûbuhum